Salam, hər vaxtınız xeyir, gözəl PazTV izləyiciləri. Mən Maksud Mahmudov, günləri balaca bir an mahnı oxumaq istəyərdim. Necə deyir onu? Dünyada nə qədər üzlər görmüşəm, dünyanın xoşbəxti mənəm dünyada. Bax, bu frazanı diqqət-diqqət izlə Zeynəb Xanlarova. Dünyada nə qədər üzlər görmüşəm, dünyanın xoşbəxti mənəm dünyada. Keçək indi əsas məsələyə. Zeynəb xanım, Xanlarova. Kətçi ya, dağlıyıq. Amma mənə bağışda düzgünlüyü yerliyə baxmır. Bəlkə də 20 il ya da 25 il Xızır ayonuna Milli Məclisə deputat seçildi. Neynədin Xızır ayonu üçün? Barmağı qatda görüm neynəmsən? İstəyir kləzdən tutmuş düz alt ağacın ən yuxarı kətlərinə, fındıqandan tutmuş, mən nə bilim, qutçudan tutmuş, öz kəndin bəgəhməl yurduna kimi. Deyirəm, heç olmasa bircə santım asfalt elətdirdin. Asfalt lazımdır, şev elətdirdi, qətiyyən yox. Sənin adın deputat idi, düz oxuyursan. Dünyada nə qədər üzlər görmüşəm. Dünyanın xoşbəxti mənəm dünyada. Bu yaxınlarda, bu 25 ildə bir dənə sənin çıxışın xoşuma gəldi. O da nə? Tofiq Yaqublu üçün prezidentə müraciət elədim. Sən gərək Zeynəb Xanlarova. Sən bizim xalqın hesabına Zeynəb Xanlarova olmuşsan. Bəli, onu da deyəcəm. İlk dəfə Ermənistanın xalq artistiydin, stadionu doldurmuşsan, üç dəfə anışla görəmsən. O Ermənistanın xalq artisti də. Orada dünyada min dənə üzlər görmüşəm. Sonra oldun Azərbaycanın xalq artisti və sonda da SSR-nin xalq artisti. Bu ada görə fəxrimizsən, o heç. Amma xalqımıza görə neynəmsən Zeynəb Xanlarova? Neynəmsən? Qoy bir dənə yadvasanı. Cavanlıqda Kətçin Nisaxanın, Qasımovanın qabağını bağladın, səsi səndən gücləyidi, qoymadın oxumağa. Bunu eləmsən, Allah yoldaşını Səlimə Maroşini kombinata rəhmətli yaxşı kişiyi tanıyırdım, rəhmətli. Allah qəni qəni ona rəhmət eləsin. İki dəqiqədən bir az qala gəlib onu kabinetdə döyəsən. Bu şəxsi üçün demə ona qatışmıram. Azərbaycan üçün neynəmsən Zeynəb Xanlarova? Neynədin bu 25 il deputat olanda? Neynədin Xızır ayonuna? Ay o, elədin, elədin. Amerikada özvə 3 mərtəbəli böyük, səhv eləmirəmsə, ərazi 1000 kvadrat, qəşəng studiya, qəşəng obyektlər. Səhv eləmirəm, yox, Xızır ayonu üçün elədin, bağışda üzr istəyirəm. Saadət sarayının yanında yekə bir bina tikdirmisən. Bundan başqa neynədin? Çıxıb tək qardaşımız Tofiq Yaqubluya prezidentə müraciət eləməyir. Sən çıxıb Mübariz Mənsibova, sən çıxıb siyasi dustaqlara, sən çıxıb xalqın qabağında olub sözü deyirdin. Onda deyərdim ki, mənim dağlı kətçim, dağlı qızım sənə doğrudan da halaldır. Gəl bir dənə sujet yadıba salım da, sən bilsən ki, mən tarixə. İki oğlum olmalıdır, səhv edəmirəmsə, biri Sabahlı prokuraturu da işləyir, harada işləyir. Günlərin bir günü Heydər Əliyevə gəlirsən qonaq yanına. O vaxt Leyla Emin Ağalarovla ailə qurmamışdı. Deyirsən ki, Heydər Əliyev, bir xeyrola Zeynəb xanım gəlmişsən. Nə lazımdır? Adın, sanın hər bir şəraitin var. Deyirsən ki, bir sənin səninlə qohum olmaq istəyirəm. İstəyirəm böyük oğluma Leylanı alım. Heydər Əliyev sənə cavab vermişdi rəhmətli. Mən tariximdə. Demişdi, ay Zeynəb, ağıllı ol. Və deməzlər ki, bazlıq elədiyin oğluna nəvəvi verirsən. Amma bu, o vaxt köhnə kişilər hamısı bu söhbəti şəhərdə bilirdi. Düz çıxdın, getdin, bir ildə efirə çıxmamın. Sonra səhv eləmirəmsə, o da elə dağılımız olmalıdır. Yasamar oyunun icra başçısı var idi, Arif müəllim. Getdin onun qızını aldım, yenə xoşbəxt olsunlar. Prosta balaca yadıva saldım da. Zeynəb Xanlarova, bir dəfə indi bu 80 olar yaşında, 80-də yaxın olar bəlkə də, Tofiq Yaqubluya görə müraciət etdinsə prezidentə, İndi də prezidentə müraciət elə, Türk qalıb, Qarabağ alsın.
İndi de prezidente müracaat ele ki bu haksızlıklara son koyulsun. İndi de prezidente müracaat ele ginen ki bu polis zorakılığına son koyulsun. İndi de prezidente müracaat ele ki koy hak adaleti Azerbaycan halkının üstünde olan hegemonluğa son koyulsun. Bak onda diyelim ki sen doğrudan da Azerbaycan'ın Dastoyni Zeynep Hanları varsan. Onda da doğrudan da sen Azerbaycan'a bu 25 ilde Dastoyni Milli Məclisin üzvü olmuşsan. Bak bunu göstermelisin. Yoxsa dünyanın xoşbəxti mənim dünyada. Sən olmamış mən olmayacağım ki. Yenə hər dəfə dediğim kimi bu mənə indi trollar başlayacaklar söhüş yazmağa kommentlerde. Ay bu trollar neyim səhvdir, neyi yalan deyirəm. Sağ olun əzizlər, gözünüz xeyrə qalsın.